Əziz dostlar, təqvimdə də adı çəkildi bu gözəl sənətkarın. Onun mahnıları da bizim həyatımızın müəyyən yerlərində, müəyyən illərində xüsusi bir yer tutub, bizim yol yoldaşımıza çevrilib. Söhbət Azərbaycanın xalq artisti, gözəl mahnıların müəllifi Eldar Mansurovdan gelir. Təbrik edirik, can sağlığı arzulayırıq və həmkarımla birgə Eldar Mansurovda sarı gedirik. Bugün Azərbaycan bəstəkarlığı məktəbinin tanınmış nümayəndəsi, yaradıcılığında musiqinin bütün janrlarla, səhnə əsərlərindən tutmuş, simfonik, kamera, instrumental, xor əsərlərinə dək müraciət edən, bir sıra filmlərə və tamaşalara musiqilər bəstələyən xalq artisti, şöhrət ordenli Eldar Mansurovun doğum gündür. Canı, qanı, bütün varlığı ilə musiqiyə bağlı olan dəyərli bəstəkar Eldar Mansurov, 1952-ci il fevralın 28-də Bakıda, İçəri şəhərdə, məşhur tarzən Bəhram Mansurovun ailəsində dünyaya göz açıb. 60-cı illərdə açıldı o, bütün janrlarda güllər. Həm klasik janr musiqisi, həm estrada janrı, həm rock, həm caz, həm deyərdim ki, xalq musiqiləri, hamısı müəyyən bir dövrə bağlıdır. Həmin o dövrdə bütün musiqi çələngi hamısı açıldı. Hamısı dünyaya səpələndi. Və mən özüm xoşbaxt sahib ki, mən 60-lardanam. Yəni ki, mən cavanlığımla, uşaqlığımla, gözümü açanla, anlayandan bəri bu yaxşı musiqiləri, yaxşı ifaçıları görmüşəm. Musiqiyə uşaq yaşlarından maraq göstərən Fikrət Əmirov, Qara Qarayevin simfonik musiqilərinə həvəslə qulaq asan Eldar Mansurov anasının təkidi ilə fortepiano üzrə təhsil alır. Təkmilləşmək üçün Asəf Zeynallı adına Musiqi Kollecinin fortepiano şöbəsinə, daha sonra Üzeyir Hacıbəyli adına Milli Musiqi Akademiyasının bəstəkarlığı fakültəsinə daxil olur və Cövdət Hacıyevin tələbəsi olur. Anamı da arzusu vardı ki, biz musiqiçi ailəsi olduğumuza görə bizi də bir musiqiyə versin. Biz də həmin o musiqiyə gedərək fortepiano da çalaq. Anam bizi verdi, bizi fortepiano, biz gedirdik fortepiano. Birdən yadına düşdü ki, biz nesil tarçalanlar nesildir, biz tarçalarımız yoxdur. Elxan götürdülər, qoydular tara. Bax, Bərənçin Elxan oldu tarzan, biz də oldu piyanoçu. Nəslinin musiqi ənənələrini davam etdirən Eldar Mansurov uzun illər təkcə bəstəkarlıq ilə yox, həm də muğamlarımızın tarixi və nəzəriyyəsi ilə də məşğul olur. Atası Bəhram Mansurovun xatirəsinə Bəhramnamə əsərini həsr edib. Musiqinin janrı simfa, rock, muğamdır. Yəni simfonik, simfonikdən də simfo, simfonikdir. Yəni simfonik orkestrlə. Bu dəfə konsert olanda istəyirəm həm rock ifaçılar olsun, həm simfonik orkestr olsun. Yəni ki, tam şəkildə o bəhramnaməni dinləyə biləsiniz. Musiqinin bütün janrlarından məharətlə istifadə edən Eldar Mansurovu daha çox tanıdan və sevdirən mahnı janrı olur. Eldar Mansurovun yaradıcılığı özünün təkrarsızlığı, bənzərsizliyi ilə seçilir. Mahnılarının uzun ömürlü olmasından daim dillərdə, könüllərdə səslənməsinin sirri isə onun xalq dilində yazmasıdır. Gedəcəm, vallah gedəcəm, gülər mən çağırdım. Tanınan və sevilən müğənnilərin demək olar ki, əksəriyyəti Eldar Mansurovun yaradıcılığına müraciət edib. Onun həzin, qəlbə yatan mahnıları ilə şöhrətləniblər. Böyük bir nəsil onun mahnıları ilə yetişib. Eldar Mansurov yaradıcılığa plan kimi baxmır. Hər şeyi əhval-ruhiyyə ilə bağlayır. Məni əhatə edən yaxşı insanlar, gözəl atmosfer, çox zaman da qəmli vaxtlarım mənə şeiri musiqiyə çevirməyə ruh verir, deyir bəstəkar. Qalx, qalx, sən ey məhvəl, yer titrəsin məhvərinlə.
Sorağı dünyanın 70'dən artıq ölkəsindən gələn bayatılar bugünə kimi ən sevimli mahnılar sırasındadır. Artıq 30 ildən çoxdur ki, bu mahnı dünyanı gəzir. Məşhur musiqiçilər tərəfindən disklərə yazılır, remix üslubunda yeni çalarlarla, hip-hop ritmində və hər xalqın öz dilində səslənir. All I see not our easy, yama festa, sepula. Mən həmişə bayatlar söhbətlərində həmişə deyəcəm ki, bu musiqinin baxtı götürüb. Allah Taala tərəfindən, mən gəldirəm, Allah Taala tərəfindən mənə verildi bu musiqi. Və Allah Taala tərəfindən də tənzim olunur bu. Və bu günə qədər də gördünüz, şeylər 30 ildən çoxdur yazılıb bu musiqi. Dünya çox ölkələrində gəyin, və bu günə qədər də o musiqidən istifadə edirlər. Eldar Mansurov 30 ildən çox nəslinin tarixi ilə də maraqlanıb. Arxivlərdə, muzeylərdə, kitabxanalarda bir çox əlyazmaları və tarixi sənədləri tədqiq edib. Mənim uşaqlarım balaca olanda, mən də onları tutub əlinə aparmışam, İçəri şəhəri gezdirmişəm. İçəri şəhərdəki evlərimizdən, oradakı olan, deyərdim ki, yığıncaqlardan, məclislərdə, oradakı həyatdan danışmışam onlara. Sonra gördüm, sualları çox verirlər mənə. Dedim, ay uşaq, mən çatdırmıram bu da suala, suya cavab verməyə. Mən oturub bir dənə kitabını yazım, bunu hazırlayım, oturub kitabdan oxuyarsam səni. 71 yaşını qeyd edən bəstəkarın qəlbi bugün də sənət eşqi ilə döyünür. Yazdığı bütün mahnıların onun üçün əziz olduğunu deyən Eldar Mansurov ən böyük arzusu nəvələrinin toyunu görməkdir. Mən can sağlığı istəyirəm. Nəyə görə? Çünki hərə o qədər də qoçudum cavanam. Və nəvələrin deyərdim ki, istəyərdim ki, necə oğullarımı görmüşəm ayağa qalxmağını, elə də istəyərdim nəvələrim də ayağa qalxmağını görür, bunların da həm düz qabaqda xeyir işləri də olacaq, nə olacaq? Yəni, dəbir valla, yuxarıdakı bizim xudavəndimiz izin versə, yaşayarıq. Gecə gündüz çıraqla sən, hələ məni gəzəcəksən. Mahnının sözlərində deyildiyi kimi, gecə gündüz çıraqla gəzsək də sizdən bir də olmayacaq. Yeni yaşını qeyd edən bəstəkara biz də bu böyük sənət yolunda yeni-yeni yaradıcılıq nailiyyətləri arzulayırıq. Bax belə. Eldar müəllimə can sağlığı arzulayırıq və əsas da yeni-yeni mahnılarını yazdığı, yaratacağı əsərləri eşitmək istəyirik tezliklə efirlərimizdə ki, dillər əzbəri necə olubsa elə də olmağa davam eləsin.